İsti yay günlərində meşələrin məhv olmasının əsas səbəblərindən biri də onların yanğılara məruz qalmasıdır. Məhz buna görə də Ekologiya və Təbii Sərvətlər Nazirliyi tədbirlər planına uyğun olaraq Respublika ərazisindəki meşələrdə, yeni salınmış yaşıllıq zolaqlarında və xüsusi mühafizə olunan təbiət ərazilərində vətəndaşlar tərəfindən yanğın təhlükəsizliyi qaydalarına əməl olunması məqsədi ilə maarifləndirmə və profilaktik tədbirlər həyata keçirir. Bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Arzu Səmədova Real TV-yə müsahibəsində bildirdi. Nazirliyin tabeli qurumlarında iki qruplar yaradılır. Yanğından mühafizə ilə bağlı ətraf demək kəndlərin əhalisi ilə danışıqlar aparılır, seminarlar keçirilir məktəblərdə, həmçinin müxtəlif yaş təbəqələrinin ümumiyyətlə insanlar cəlb olunur bu təbliğat kampaniyasına. Həmçinin milli parklarda və meşə sahələrində məlumat verici lövhələr yerləşdirilib. Həm Azərbaycan, həm ingilis dillərində milli parkların ərazisində, eyni zamanda da meşə sahələrində, eyni zamanda da demək, yanğından qorunmaq, yanğından mühafizə olunmaq məqsədilə müxtəlif abadlaşdırma işləri aparılır. Turist marşrutlarının demək, ətrafları təmizlənilir. Həmçinin mineral zolaqlar çəkilir milli park və meşə sahələrindəki, yəni yanğın olan zaman bunun qarşısı alınsın. Yanğınla bağlı xahiş olunur ki, vətəndaşlar təbiət qoynunda olan zaman tütün məhsullarını yanlı halda təbiətə atmasınlar, eyni zamanda şüşə qırıqları ya meşə sahələrində atılmasın. Çünki bilirsiniz ki, şüşə, yəni günəş şüalarını əks elətdirir. Yəni bu da əslində yanğına səbəb olan hallardan biridir. Eyni zamanda yəni təbiətdə olan zaman nəinki təkcə yanğın təhlükəsizliyi qaydalarına əməl etsinlər, həmçinin məişət tullantıları ilə, yəni tullantı ilə ətrafı çirkləndirməsinlər. Qeyd edək ki, hər il olduğu kimi bu ildə yaşıllıqların yanğından qoruması ilə bağlı tədbirlərə aprel ayının start verilib.